Hojalı soyqırımı sür əleyhinə cinayətdir. Bunu Real TV-yə açıqlama verən Peru parlamentinin deputatı Guillermo Alejandro Paharis bildirdi. We know in Peru that this was on February 25th to 26th, 1992, the Peruvian Parliament gave its opinion on what happened in Khodald on June 13th, 2013. We stated from our seat that more than 600 people were killed that night. This is an unspeakable crime. This is a crime against peace, and we declare this by holding all countries together. All countries should live in conditions of friendship and security. But such crimes put peace in danger. Soyqırımı kimi qiymətləndirilən və tam şəkildə sənədləşdirilmiş bu hücumun ardınca Azərbaycan ərazisəsi Ermənistan silahlı qüvvələri tərəfindən işğal olundu. Odur ki, 2017-ci ildə Peru parlamentində bu qətliamı yad etdik. Mənsub olduğu millətdən, dindən, mədəniyyətdən asılı olmayaraq Peru parlamenti bu məsələdə həmrəylik ifadə edir. Peru sülhün və əminamanlığın tərəfdarıdır. Qeyd edək ki, Peru parlamenti 2014-cü ilin 14 iyun tarixində Xocalı faciəsini soyqırım kimi rəsmi tanıyıb